Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə, Proparka deyilən ərazidə. Demək, hörmətli izləyicilər, hardasa 3 sota yaxın ərazidə inşa olunub. Evin arxasında da boş torpaq var. Ev geniş otaqlı evdir, amma evin təmirə ehtiyacı var. Bütün indi detallarla sizin nəzərinizə çatdıracağam. Biləcərin mərkəzi deyilən yerdə, nəmişlik olmayan ərazidə yerləşir, hündür bir yerdə yerləşir. Gördüyünüz kimi bax bura evin həyətyanı sahəsidir. Həyətyanı sahəsi bax bu hissəyə, həyətinə maşın daxil ola bilər, amma sadəcə ev sahibi əl qapısı qoyub, bax buradan belə darvaza qoyub evə həyətə maşın salmaq mümkündür. Gördüyünüz kimi evin üstü belə həyət yanı sahəsi bağlıdır. Sanitar qovşağı ilə hamam evin içində, həyətindədir. Bunu da nəzərinizə çatdırım hörmətli izləyicilər. Nə var təqdimatda hamısını sizin nəzərinizə çatdıracağam. Burada hamam hissəsidir. Həyətyanı sahəsində oturmaq üçün yayda zətdə əlverişli bir ev sahibi üstün bağlayıb şərait yaradıb. Sadəcə evin indi təmirə ehtiyac olan hissələri var. Yəni gördüyünüz kimi bax burada ev sahibi həyətdə burada bir otaq yaradıb. Gördüyünüz kimi bir otağı da buranın, hörmətli izləyicilər, yayda zətdə oturmaq üçün mətbəxi zadı bir otaqdır. Yəni studiya kimi düzəldib. Arxasında da belə bir boş torpaq var. Bax belə toyuqcuca saxlayırlar. Ev kurqaboy qoşadaşdan inşa olunub. Bunu da nəzərinizə çatdırım hörmətli izləyicilər. Keçən indi evin əsas içi ilə tanış olaq. Buradan bir daxil oluruq. Yəni gedirik düz evin içinə. Bu aşağıdakı yayda zətdə oturmaq üçün bir otaqdır. Dincəlmək, istirahət üçün harca nəzərdə tutulmuş evdir. Keçən burada. Qoy bir dənə bir şey nəzərinizə çatdırım. Bax buranı o iki otağı artırıb oradan bir dənə xod verib buranı ayrıca ayırıb kirayə də vermək mümkün olar. Ayrıca bir də otağı ayırmaq, onu artırmaq olar. Bax bax belə bax bu hissəni. Bir də otaq çəkirsiniz bəri, iki otaq edib kirayə verə bilərsiniz, xodunu ayrıca vermək olar. Buranı da belə bölürsünüz, buranı da girişi ayrı olacaq. Yəni mümkündür eləmək, hər formada mümkündür. Demək, hörmətli izləyicilər, girən kimi bura giriş hissəsidir. Girişdə burada bir xol hissəsidir. Gördüyünüz kimi xolu bu hissəsi yüngülvari biraz əl gəzdiriblər. Ev qoşadaşdır. Demək bura, demək hörmətli izləyicilər, qonaq otağıdır kimi sayılır, amma eyni azdır. Qoyun indi sizin nəzərinizə çatdırım, yəni burada nüanslar çoxdur. Demək, hörmətli izləyicilər, bax bura bir otağın yeridir. Buranı aranı bölmək olar, bax belə bir hissədən. Bir otağı bura vermək olar ayrıca, dəhliz sistemi ilə. Bura qonaq otağı eləmək olar. Böyük bir otaq var, qonaq. Hardasa 4-dən çox enidir, bir 7 metrə yaxın uzunluğudur. Bura qonaq otağı eləmək olar. Yuxarı, bax görürsünüz bir dəfə su damıb, amma düzəldiblər. Təmirsizdir, təmirə ehtiyac var. Yəni bunu nəzərinizə çatdırım. Qiyməti də bunlar nəzərə alınıb. Yəni bu ev təmir olsaydı baha olardı. Mən sonda sizinlə qiyməti deyəcəm. Demək, gördüyünüz kimi bunu zal kimi nəzərə saxlamaq olar. Bax bir otaq burada yaradırsınız. Yəni uşaq otağı kimi istifadə eləmək olar. Hətta bir otaq da bura vermək olar. Baxın, bax belə uşaq otağı kimi. Burada da bir dənə geniş yataq otağı var. Hardasa 4-ün 5-ə 20 kvadratlıq bir otaqdır. Hörmətli izləyicilər, gördüyünüz kimi evin pəncərələrindən tam rahat evin içinə işıq düşür. Həyətdə də maşın salmaq mümkündür. Sadəcə darvaza qoymaq lazımdır. Baxın, bax mən sizə hamısını izah elədim. Ev təmirsizdir, qoşadaşdır, kurqaboydur. Girəndə buranı bağlayırsınız, bir otaq burada eləyirsiniz. Dəhliz sistemi durur burada, qalır burada. Bir otaq da ora verirsiniz, 4 otağa çevirmək mümkündür. Bax, orada da bir dənə bir otaq verirsiniz. O başa dəhliz sistemi qalır burada, dəhlizdə geniş sayılır. Bir zal, bir yataq otağı da orada. 4 də əlavə 3 otağı da düzəltmək mümkündür. Yəni bunu mən sizin nəzərinizə çatdırım ki, düşünməyin ki, ev balacadır ya, evin ölçüsünə görə böyükdür. Sadəcə burada proyektləri dəyişmək lazımdır ki, evi ev normasına salmaq lazımdır. Vəssalam. Evə də kosmetik xərc lazımdır, təmirə ehtiyac lazımdır. Bunlar hamısı nəzərə alınıb yerinə görə mərkəzdədir. Yəni nəzərə alınıb hörmətli izləyicilər. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. Sənəd, qeydiyyat, propiska ilə olacaq. Yəni bunu da nəzərinizə çatdırım ki, köməklik göstərə bilərik. Qaz, su, işıq hamısı sizin adınıza keçiləcək müştəri tərəfdən. Qalan işlərdə hamısını bizim yoluna qoyacaq sənədləri. Evin qiyməti də 87 min start qiymətdir. Yenə də endirim olmağına olacaq. Birbaşa sahibi ilə görüşəcəksiniz. Son söz hörmətli izləyicilər, ev sahibi deyəcək. Alıb kim istəsə, ürək istədiyi kimi bu evi təmir eləyib, ürək istədiyi kimi də yaxşı ev çıxarda bilərlər. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Allah olmayanlara.